Cəzalandırmaqdan danışmışkən, indi bir məsələdən danışacağıq. Taksi sürücülərindən və onların kobudluğundan. Kobud taksi sürücüləri cəzalandırılmalıdırmı? Xüsusilə də şirkət taksilərindən söhbət gedir. İndi cəzası var onun. Ətraflı şəkildə diqqətinizə çatdıracaq. Var mı? Pulunu vermirsən. Cəzasıdır. Yerə qaçır. İnsan var, bahalı yerə qaçır. Mən istəyirəm ki, taksidə mənə yüksək keyfiyyət xidmət olsun. Mənim üçün o məbləq önəmli deyil. Problem o ki, zəng deyirsəm, deyirlər 15 dəqiqə gəlirəm, 20 dəqiqə, yarım saat gəlir. Mobil telefonun ekranında istənilən 4 rəqəmli qısa nömrəni yığdıqda hansısa taksi xidmətinə düşürsən. Sudan ucuz tariflər təklif edən bu xidmətlərin əksəriyyətinin keyfiyyəti isə çox aşağıdır. Faktik olaraq bugünkü fəaliyyət bir növ oyun kimidir. Yəni, mənim şirkətim daha tez çatdırsın, daha çox sifarişlər götürülsündür, amma və pul alınsın və məmuliyyət hissəsi nəzərə alınmır. Yəni, burada sənin üçün bunun xidmətdən razı qaldımı, narazı qaldımı. Hazırda paytaxtda 50-dən çox taksi xidməti fəaliyyət göstərir. Hər gün minlərlə insan sifarişli taksi xidmətlərindən istifadə etsə də, böyük əksəriyyət onların işindən narazıdır. Amma taksi sürücülərinin də öz arqumentləri var. O, sərxoşdur, o, öz başında olsaydı, o, problem yaratmaz ki, yolu vermək lazımdır. Bəs ünvanı tanımayan, kobud rəftar edir? Olur, çox olur. Bəs necədə münasibət məsələdir? İşdə, aparıb, itər olur, yola veririk, şirin dillə. Zəng gəlir və yaxud zəng eləyir, başı qışqıra-qışqıra danışmır. İskili müştəri olub ki, məkanda çatdırmışam. Deyib pulum yoxdur. Sürücünün yoxsa taksidən istifadə edən müştərinin haqlı olmasını müəyyən etmək isə bəzən asan olmur. Müştəri məmnunluğuna önəm verən şirkətlər bu məsələni ciddi araşdırır. Davranışlarda nöqsana yol vermiş taksi sürücülər də buna görə cəzalandırılır. Bunu da aradan qaldırdıqdan sonra yaxşı olar ki, müştəriyə nömrə düşüb, baxa zəng eləyəndə səyarəmə. Məlumat verilsin ki, biz araşdırdıq, müəyyən problemi idi, bunu bu cürlə həll elədik, gələn səfər sizin bu şikayətiniz nəzərə alınacaq və daha operativ hərəkətlər aparılacaq. Ekspertlər deyir ki, problemin kökündə düzgün rəqabətin qurulmaması dayanır. Bundan əlavə taksi xidmətlərində qiymət pərakəndəliyi də var ki, bu da xidmətin səviyyəsinə təsir edir. Rəqabət qiymət üzərində yox, daha çox göstərilən xidmət üzərində olmalıdır. Yəni ki, sərnişin o istifadə etdiyi xidmətdən düzgün şəkildə yararlanaraq, belə deyək, onun ürəyincə olan tərzdə yararlanaraq, o məhz bu şirkətə etimad göstərmiş olur. Taksometrlərin olması, şəffaflığın təmin edilməsi nöqteyi nəzərindən həmin o dediyim etimadın qazanılmasına xidmət edən bir növdə alət hesab oluna bilər. Sürücü müştəri münasibətlərində neqativ halların aradan qaldırılması üçün xidmətlərin daxili cəza mexanizmləri də olmalıdır. Bundan əlavə, kobud rəftar hallarının olmaması üçün ən optimal variantlardan biri də işə qəbul zamanı sürücülərin psixoloji vəziyyətinin də yoxlanılmasıdır.